Festival devam edir Podium'da. 70% indirimlərlə yarmarkamız, qışa veda kolleksiyamızla bütün qış giyimlərinə 70% indirimlər izləyin. Nömrə 1 ətəkli dəstlərdir. Təqdim edirik, izləyin. Belə bir gözəl dəstimiz var. Jaket və ətək. Belə bir gözəl dəstdir. Dəstimiz 250 manatdan 50 manata indi xanımlar. Ağ jaketlə, qara jaketlə və zolaqlı jaketlə. Bax, belə bir gözəl dəstimiz var ki, indi alıb elə fevral-mart ayları giyəcəksiniz. Və bu dəstimizi isə mart-aprel ayları giyinmək üçün gözəl bir dəstimizdir. 250 manatdan 75 manata dəst şəklində 70% endirimlə podiumdadır. Daha sonra sizə gözəl belə bir 300 manata lüks bir italyan dəstini 100 manata endirimlə təqdim edirik. Daha sonra Valentina stilində ən gözəl dəstlərimizdən biri olan bu dəstimiz də, əziz xanımlar, 250 manatdan 75 manata indi. Daha sonra sizə eyni dəstin bu rəngində təqdim edim. Ölçülər uyğun olacaq. Hər birinizin ölçüsünə uyğun bir giyim tapılacaq. Belə bir gözəl şıq şedevr dəstimiz. Cəmi 55 manat oldu belə bir dəstimiz. Daha sonra belə bir gözəl dəstimiz xanımlar. Cəmi 60 manat oldu. Bax, 200 manatlıq dəsti 70% endirimlə 60 manat oldu əziz xanımlar. Daha sonra bu dəstimizə baxın. 55 manat oldu belə bir dəst. Böyük ölçülər üçün. Daha sonra baxın, belə bir dəst mart, aprel, may aylarında giyiləcək gözəl bir dəstimiz 210 manatdan 55 manata endirim olundu. Daha sonra bu dəstimizə baxın. Bu dəstimiz də gözəl bir dəstdir ki, hansı ki 200-250 manatlıq dəstdir. Hal-hazırda 55 manata böyük endirimlə podiumda sizləri gözləyir. Qaçırmayın, bizə tələsin. 70% endirimlə ən gözəl, ən sevilən, ən dəyərli, ən bahalı dəstlərimizi endiririk. Real endirimlərdir, gözəl xanımlar. 250 manatdan 75 manat oldu bu dəstlər. Dəstlərimiz böyük ölçülərdədir. 50-60 bədən giyən xanımlar üçün həm də rəng seçimləri ilə təbii ki, podium keyfiyyəti, bilirsiniz ki, üst təbəqə məhsullar, podium xanımları hər zaman bizdən ucuz bilib, ucuzdu bilməyin. Hər zaman bahalı giyinən xanımlar üçün belə bir gözəl kostyumlarımız var. Daha sonra belə bir dəstimiz var, 36-42 ölçü aralığında. Bu dəstimizi də xanımlar endirimə sizlər üçün daxil edir. 70% endirimlə bu gözəl dəstimiz 400 manat deyil, 120 manata dəst şəklində, üçlü dəst şəklində yaxınlaşıb əldə edə biləcəksiniz. 36-42 ölçü aralıqları ilə məhsullarımız bitmədən bizə tələsin. Festival davam edir. 70% real endirimlər ən lüks markalara podiumda. Sizlər üçün təqdim edirik. Belə bir gözəl bir brand məhsulumuz var ki, bu modelimiz 500 manatdan 70% endirimlə artıq neçəyə inirsə, orasını artıq hesablayaq sizlər üçün. 150 manata belə bir gözəl dəst alacaqsınız. Böyük ölçülərdə 42, 50, 50, 56 ölçülərdə. Daha sonra yenə də bax, belə bir gözəl dəstimiz var ki, 300 manatdan gözəllərimi 100 manata endiririk. Lüks marka sevərlər üçün, lüks kateqoriya giyənlər üçün. Bax, belə 70% endirimlə məhsullarımız eyni gözəllik, eyni keyfiyyət, amma daha da əl çatan qiymətlər oldu. Daha sonra belə bir böyük ölçülü gözəl modelimiz var ki, 200 manatdan 75 manatı oldu xanımlar. Daha sonra bax, belə bir gözəl modelimiz var ki, eko dəri, gözəl belə bir kojumlu şalvar, sviter ilə 50-60 giyən modnitsalar tələsin. 250 manatdan 75 manat oldu bu gözəl dəstimiz. Desəz ki, rəng də var xanımlar. Tək-tək qalanlar deyil. Bütün kolleksiyamıza böyük endirimlər sizlərin olsun. Ən sevilən, ən keyfiyyətli giyimlər kübar xanımlarımız üçün podiumdan təqdim edirəm. 50-60 bədən ölçü aralığında belə bir gözəl dəstimiz 250 manat deyil, 75 manat oldu xanımlar. Rənglərinə gəldik deyilsən mor, daha sonra olivye, daha sonra belə bir tünd yaşıl, çox gözəl, biri-birindən özəl, biri-birindən gözəl. Bir də onu qeyd edim ki, ucuz bilib, ucuzdu bilməyin əziz xanımlar, hamısı podium keyfiyyətidir. Belə bir gözəllik artıq 450 manat deyil, 120 manat. Loro Piana stilində heç də lüks markalardan geri qalmayan keyfiyyət, podium keyfiyyəti, rəng də Tiffany rəng. İtaliya belə bir marka, özəl gözəl bir marka, 220 manat deyil, 75 manat xanımlar. Daha sonra növbəti bir gözəl marka Sempre sevərlər üçün 220 manat deyil, 75 manat. Dəyər dəyməzinə, amma podiumun dəyərli xanımlarının hörmətinə, izzətinə
sevgisine belə bir gözəlliklər təqdim edirik sizlər üçün. Bu dəstimizdə artıq 200 manat deyil, 60 manat xanımlar. Gözəlliklərlə doluyuq, bizə tələs. Ən sevilən qiymlər 70% endirimdə Podium Festivalında. Sizlər üçün ən gözəl dəstlərimizi təqdim edəcəm. Üçlü dəstlər, hansı ki 300 manatdan 100 manata endirimdə xanımlar. Daha sonra eyni dəstin diğer rənginə baxın. Ən sevilən dəstlərdir. 300 manatdan 100 manata xanımlar. 70% endirimdir. Daha sonra belə bir bizim 50-60 bədən ölçü aralığında giyən gözəl xanımlarımız üçün 200 manatdan 60 manata xanımlar. 60 manatı heç neyinin pulu deyil. Keyfiyyətinin, markasının özəl gözəlliyinin inanın ki, həqiqətən pulu deyil. Daha sonra bu gözəllik 250 manatdan 75 manat. 50-60 giyən xanımlar üçün ən gözəl qiymlərimizdir. Hamısı səliqəli şəkildə səhifədə paylaşılıb, modellər nəyində də baxa bilərsiniz. Festivalı qaçırtmayın, əzizlərim. Yarmarka ən gözəl qiymlərlə, baxın, bu gözəllik 200 manatdan 60 manata xanımlar. Daha sonra bu gözəllik, bax bu 300 manatdan 100 manata əziz xanımlar, bax bu gözəllik. Daha sonra bu ən sevilənimiz, bax belə bir gözəllik, 250 manatdan gözəllər 75 manata dəst şəklində 50-60 bədən ölçü aralıqları ilə. Bu dəstimizə baxın, bax bu dəst 50-60 giyənlər üçün ən gözəl dəstlərimizdən biridir. Bu dəstimizdə gözəllərim oldu 70% endirimlə elə 75 manata, bax bu gözəlliyi də yaxınlaşıb podiumdan əldə edə bilərsiniz. Hamınızı bizdə gözləyir.